Salam, hər vaxtınız xeyirli olsun, əziz sirdaş sevərlər. Muxtar Maniyevin bu il 80 yaşı tamam olur və bu münasibətlə Muxtar müəllimi ürəkdən təbrik edirik. Sirdaş komandası olaraq ona möhkəm can sağlığı arzu edirik. Sirdaşın tarixində ilk dəfə olaraq biz canlı karifeyimiz haqqında veriliş təqdim edirik. Bəli. Getdi sizə. Həmin o köşkün içində dayanmış cavan oğlanı xatırladınız. 1959-cu ildə onu bağışlamaq olarmı bədii filmi çəkiləndə onun 24 yaşı var idi. Bu Muxtar Maniyevin kinoda ilk işidir. Və epizodik də olsa, sonradan epizodik rollar ustası kimi ad çıxarmaq onun alın yazısına çevriləcək. Bu yer çox maraqlı və tarixi bir yerdir. Həqiqətən burada milis nəfəri dayanardı. Onun adı İsfəndiyar kişi idi. Allah rəhmət eləsin, İsfəndiyar müəllim bir neçə il bundan əvvəl dünyasını dəyişdi. Amma bax, burada uzun müddət hərəkətin tənzimlənməsində onun rolu əvəzsiz idi. Məqsədimizdən çox yayınmayaq. Muxtar Maniyev, onun keçdiyi həyat yolu. Qeyd etdiyim kimi tariximizdə ilk dəfə olaraq canlı karifeyimiz haqqında veriliş təqdim edəcək və onunla, Muxtar Maniyevlə sizi görüşdürəcək. Yaxına eləşin. Təbrik edirəm qardaş. Təbrik edirəm. Çox sağ ol. Xoşbaxt olsun aramıza. Gəl səni də öpüm. Sənin üçün olsun. Gəşər bizə toy olsun. Bu kim? Nə bilim be? Ay İsrafil! Təbrik edirəm İsrafil! Sağ ol Mustafa, sağ ol, sağ ol. Utanmırsan? Neden? Ayıbdır sen için. Ne? Oğlumu evlendirirsen bana haber edemirsen. Ne? Onu kim dedi sana? Mehmet Ali, Sarı Mehmet Ali. Ne Mehmet Ali? Ah İsrafil. Oh, bırak. Şimdi görmüyorum seni 132. Mehmet Ali de gelmek istiyordu. Mehmet Ali. İsrafil dersen. Sen o İsrafil dersen öde diyelim orada. Köhnə daşlardır. Və bu daşlar birazdan tarixə çevriləcək. Əslində özü də tarix daşıyıcısıdır. Muxtar Maniyev bu məhəllədə keçmiş Pervomayski, indiki Çingiz Mustafayev küçəsi, Dalan 13, mənzil 16-da dünyaya gəlib. Uşaq yaşlarını burada keçirib və yaxınlıqda olan 199 nömrəli məktəbdə təhsil alıb. Biz Muxtar müəllim haqqında danışarkən onunla bağlı olan məkanların əksəriyyətini sizə göstərməyə çalışacaq. O ki, qaldı bu məhəllələrə, onlar yavaş-yavaş tarixə qovuşur. Az keçmədən burada yeni bir Bakı, yeni məhəllələr meydana gələcək. Amma köhnə xatirələr zənnimcə heç zaman unudulmayacaq. Öz aramızdır, əcəb xəlvət yer seçmişsən ha. Necə deyərlər, dərə xəlvət tülkü bəy, ha? Bacı oğlu, bura mənim dədə-baba yurdum, sənə nə lazımdır? Mən tikinti də işləyirəm. Sərhəddəki su qovşağı tikintisində. O taydan qohumlarından sənə vacib xəbər gətirmişəm. Bacı oğlu, o tayda mənim qohumum filanım yoxdur.
Sen ben kimdənsə qarışıq salsan. Rastropoviçlər küçəsindəki 199 nömrəli məktəb 1938-ci ildə inşa olunub. Muxtar müəllim, ehtimal olunur ki, müharibə illərində təxminən 1942-ci ildə bu məktəbə gəlib. Bir sıra başqa məktəblərdə olduğu kimi müharibə dövründə bu məktəbdə də hərbi qospital yerləşirdi. Muxtar müəllim bu məktəbi bitirdikdən sonra Azərbaycanın məşhur ali məktəblərindən birinə daxil olur. İndi yolumuz həmin təhsil ocağınadır. Bura uşaq üçün çox maraqlıdır. Olduqca kasıb yaşayırlar. Özü isə həm ağıllı, həm də qoçaq oğlandı. Ev işlərini də özü görür. Həm də məktəbə gedir. Qonşuları onlara kömək eləyir. Onu uşaq evinə verməyə qoymuyurlar. Deyiblər ki, ona öz oğlumuz kimi baxarıq. Amma ana ilə atanın yerini heç kimə bəzələməz. 1979-84-cü illərdə mən bu ali təhsil ocağında təhsil almışam. O zamanlar bura Məşədə Əzizbəyov adına Azərbaycan Neft və Kimya İnstitutu idi. Ondan əvvəl Azərbaycan Sənaye İnstitutu, AZİ deyə adlanardı. 50-ci illərin əvvəllərində, böyük ehtimalla 52-53-cü illərdə Muxtar Maniyev buradakı Geoloji Kəşfiyyat Fakültəsində təhsil alır. Amma təhsilini sona qədər bitirmir. Onun qəlbində başqa bir sevgi vardı, sənət sevgisi. Və məhz buna görə təhsilini yarımçıq qoyaraq AZİ-ni, Azərbaycan Sənaye İnstitutunu tərk edir və başqa təhsil ocağına yollanır. Mənə böhtən atıblar. Deyirlər ki, ya biz müəllimlərin payını yemişik. Tarixi adı Politseyskaya olan indiki Yusif Məmmədəliyev küçəsindəyik. Yusif Məmmədəliyev küçəsi 30 ünvanda olan bu iki mərtəbəli çox gözəl mülkün yanında bir binada var idi. Əvvəlcə teatr texnikumu, sonra teatr institutu, daha sonralar isə incisənət institutunun binası burada yerləşərdi. 50-ci illərin ikinci yarısında Tale Muxtar Maniyevi bura gətirdi. O qeyd etdiyimiz kimi sənaye institutundakı təhsilini yarımçıq qoyaraq sənədlərini teatr institutuna verir. Sənət sevgisi onu Ədil İskəndərovun sinifinə gətirir. Ədil müəllim öz tələbələrindən daha birisini, Muxtar Maniyevi dram teatrına dəvət edir. O bizə çörək yedirir, quru səhrada bağ, bahça salır. Bu cür gözəl saray tikdirib bizim üçün. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının binası 60-cı ildə burada fəaliyyətə başladı və dram teatrında 25 il Azərbaycanın görkəmli sənətkarı Ədil İskəndərov baş rejissor və direktor kimi çalışıb və məhz həmin illərdə öz tələbələrindən biri Muxtar Maniyevi dram teatrında səhnəyə dəvət edir. Muxtar Maniyev bir müddət dram teatrında çalışsa da kino onu daha çox cəlb edir. O buranı tərk edir. Muxtar Maniyev başa düşür ki, onun həyatı kino ilə bağlıdır. Kinoda o bir-birindən fərqli rollar yaradacaq. Həcmcə müxtəlif olan bu rollar Azərbaycan kino tarixinə Muxtar Maniyevin adını yazacaq və onun kinoda böyük işlərinə zəmin yaradacaq. Bilmirəm məndən nə istəyir. Sən onu başa sal ki, sizi mən saxlayıram. Mən! Bu evin sahibi mənəm. Mən, başa düşürsən? Bütün gün ancaq onu eşidirəm ki, atam, atam. Atam belə deyərdi, atam belə fikirləşərdi. O yoxdur, o ölüb! 1956-cı ildə yaradıcı insanların həyatına daha bir yenilik gəldi. Azərbaycanda televiziya fəaliyyətə başladı və bir sıra yaradıcı insanlar öz potensiallarını sınamaq üçün bu ocağa üz tutdular. Gələn insanlar arasında Muxtar Maniyev də vardı. O bir müddət Azərbaycan televiziyasında rejissor kimi çalışdı. Amma böyük rollar
böyük sənət onu yenidən buradan çəkib apardı. Muxtar Maniyev sanki kino üçün yaranmışdı və o öz potensialını məhz Azərbaycan kinosunda sınamaq istəyirdi və belə də etdi. Bir-birindən fərqli obrazlar yarandı. Yenə də sözümün əvvəlinə gəlmək istəyirəm. Rolun böyüğü və yaxud kiçiyi yoxdur. Əsas o obrazı açmaqdır. Tamaşaçı baxan kimi sənin səmimiyyətinə inanmalıdır və bu qəbildən Muxtar Maniyevin bütün filmlərdə yaratdığı rollar hamısı çox səmimidir. İstər müsbət, istər mənfi, istər sadə insan, istər zəhmətkeş, istər xaqan, hökmüdar, istərsə də adi rəiyyət. Onun obrazında hər zaman çox inandırıcı və çox təbiidir. Ha, sən necə tipsən? Sən adam kimi başa saldım ki, briqadaya gəlmişsən hamı kimi işlə. Burada sənin yerinə heç kim işləməyəcək. Ha, sən nə demək o adamsan? Hər özü üçün işləyir, ha? Bir buna bax, ha. Bax da. Pul bütün briqadaya yazılır. Sən əvvəllər necə işləmişsən, mən bilmirəm. Beşimizə yazılan pulu aramızda atamalı kimi bölünür. Başa düşdün? Əvvəllər harada işləmişəm, Ha, əvvəllər harada işləmişsən, biz yaxşı bilirik. Bugün maaş alarsan, baxar görə sənə nə qədər pul yazılır. Yer gedə, ha. Prorab onun qohumudur, nə qədər istəsə o qədər yazacaq. Ha, sən. Karakur qutardı. Uzuna baxın. Sən yer işlə. Mən işləyənləri də görürəm, avaranı da. 1974-cü ildə Azərbaycan Film Kinostudiyasında Ömrün Səhifələri adlı 3 novelladan ibarət bədii film çəkilişlərinə başlanıldı. Rəqiblər, Balalaşın ilk məhəbbəti və Nəğmə dərsi. Rəqiblər. Filmin çəkilişi bax burada, içəri şəhərdə bax bu hissədə lentə alınmışdı. Personajlardan biri, maraqlı personajlardan birini Muxtar Maniyev ifa eləyirdi. Yadınıza gəlir? Ha. Bilirsin Maratı necə öldürüblər? O kimdir? Marat da. Şigirib vannaya çimirmiş özü üçün. Giriblər içəri, şıq, şıq, ketki eləyiblər kişini. Muxtar müəllimin filmdə rolları bir o qədər də həcmcə böyük olmasa da çox yadda qalandı. Xüsusiyyətlər var burada. O obrazın daxili aləmini açmağa çalışır və həcmindən asılı olmayaraq yaratdığı obrazlar bir sıra hallarda sadə insanlar olur. Onun qəhrəmanları daha çox adi insanlardır. Ətrafımıza diqqətlə baxsaq, bu insanları hökmən görəcəyik. Onların içərisində böyük peşəkarlar da var, adi adamlar da, məhəllə uşaqları da burada olduğu kimi və tarixi personajlara da rast gəlirik. Ya İbn Vaz, haradasan? İləli çıx. Əmrinizə müntəzirəm, ya əmir əl-möminin. Qəzvinə qədər Azərbaycanı sənə verdim. Sülhü tezdən o məmləkətin kafirləri üstünə yürüşə başlarsan, bütün kişiləri qılıncdan keçirərsən, yeni yetmələr də rəhm etməzsən, arvad uşaqları nəsr edib qul bazarında müzayidə təriqi ilə satarsan. Əmr etmək sizdən, əmr etmək bizdən, ya əmir əl-möminin. Hökm Allahın hökmüdür. Babək bədii filmində İbn Muaz yadınıza gəlir. Amma ən maraqlı və ziddiyyətli rollardan biri də Nəsimi Bədii filmində 1973-cü ildə Həsən Seyidbəylinin lentə aldığı Nəsimi Bədii filmində Qəddar Miranşah obrazıdır. Miranşahı biz bir neçə epizodda görürük. Bu epizodlardan biri İçəri şəhərdə Şirvanşahlar Sarayının divanxanasında lentə alınıb. Onun gizlincə şeyxlə görüşü, daha sonra otaqda Şəmslə olan söhbətləri hər biri divanxananın bax bu hissəsində lentə alınıb. Miranşah obrazı ziddiyyətli obrazdır. Onda qəddarlıq da var. Onda böyük bir hakimin oğlu olması və bir qədər özündən razılıq, təşəxxüs var. Amma Miranşah həm də yaratmaq üçün çətin bir obrazdır. Mən elə gəlir ki, bu filmdə yaradılan rollar arasında ən maraqlı rollardan birinin də ifaçısı Muxtar Maniyevdir. Dayan. Kimsən belə? Şeyxin qızı. Adın nədir? Şəms. Günəş. Bəs niyə salam vermədin? Kişilərdə haqqı salamım yoxdur. Mən Miranşaham. Əmir Teymurun oğlu. İranın, Azərbaycanın hökmüdarı. Deməli, sənin də hökmüdarınam. Mənim yeganə hökmüdarım var. O da mən özüməm. Dayan. Yaxın gəl.